Azərbaycan elminə böyük itki baş verib. Azərbaycan Milli Elmlər Akademiyasının katalist və qeyri-üzvi kimya institutunun başı elmi işçisi, kimya üzrə elmlər doktoru Ələfsər Bəxtiyar oğlu Məmmədov 69 yaşında dünyasını dəyişib. Oxu24.com reporta istinadən xəbər verir ki, Ələfsər Bəxtiyar oğlu Məmmədov 4 yanvar 1952-ci ildə Şəkidə anadan olub. Ələfsər Məmmədov 125 elmi əsərin və müəlliflik şəhadətnaməsinin 3 dərslik və 1 fundamental monografiyanın müəllifi olub. Onun rəhbərliyi ilə 3 fəlsəfə doktoru yetişdirilib. Ələfsər Məmmədov Azərbaycan Milli Elmlər Akademiyasının və Bakı Dövlət Universitetinin fəxri fərmanları ilə təltif edilib. Allah rəhmət eləsin.